Qaçmaq xeyirdir, yoxsa zərər? Bəzi mütəxəssislər səhər və yaxud da gecə yatmadan öncə qaçmağın insanların sağlamlığına xeyir olduğunu, digərləri isə ziyan olduğunu bildirir. 5 iyun qlobal qaçış günüdür. Hər yaş və peşədə insan bu gündə qlobal qaçış günü web saytında qeydiyyatdan keçməklə marafonlarda iştirak edir. Bəs bu təbliğat həqiqətən bədən üzvlərimizə, orqanizmimizə xeyirdirmi? Axı bəzi mütəxəssislər xüsusilə peşəkar idmançıların, qaçış ustalarının az yaşamağı ilə bağlı diskussiyalar açır. Mövzu ilə bağlı Baku City Hospitalın kardioloqu Validə xanım Ağayeva danışıb. Bildiyiniz kimi, ürəyin əsas funksiyası qanı pompalamaq və arteriyalar vasitəsilə bütün orqanizmə çatdırmaq. Qaçış zamanı bu proses sürətlənir və ürək daha böyük yüklənməklə işləməyə başlayır. Buna görə qaçışa başlamazdan əvvəl ürəyin sağlam olub olmadığını öyrənmək lazımdır, yəni müayinədən keçmək lazımdır. İnsan ürəyi sağlam olsa belə, o heç vaxt idmanla məşğul olmayıbsa, birdən-birə intensiv qaçışla məşğul ola bilməz. Bu zaman ürək bu yüklənməyə dözə bilməyəcək. Pasientdə təngi nəfəslik, ürək nahiyəsində ağrılar, ürək döyüntüsü, sağ qabırğa altında ağırlıq və ağrılar başlayacaq. Buna görə qaçışla məşğul olmaq istəyən insan ilk növbədə orta tempdən başlamalıdır. Qaçışdan əvvəl qızdırıcı idman hərəkətləri eləməlidir. Tempi yavaş-yavaş qaldırmalıdır. Qaçışdan əvvəl çox yeməməlidir və qaçış zamanı az miqdarda qurtum-qurtum çiy su içməlidir. Əgər qaçmaq həyat tərzinizdirsə, ildə bir dəfə check-up müayinəsindən keçməyiniz məsləhət görülür. Ürək check-up-ını Baku City Hospitalda edə bilərsiniz. Əlaqə nömrəsi 012-980-050-520-0303.